Yenicə təmirdən çıxmış Rast Plaza, gülərüz personal, yüksək servis, super akustika, əla görünüş, möhtəşəm dizayna malik 150 nəfərlik banket, 450 nəfərlik böyük zalı ilə sizlərin xidmətinizdədir. Toyda şar yağışı, zər yağışı, atəşfəşanlıq, kran çəkilişi, bəygəlin maşını, böyük ölçülü banner, populyar müğənnilər və müxtəlif sürprizlər sizi gözləyir. Bir sözlə, yüz eşitməkdənsə bir görmək lazımdır. Gəlin, görün. Ünvan, Neftçilər metrosunun yaxınlığı, Əzim Əzimzadə küçəsi 20.